Axşamınız xeyir. Problemlərinizi işıqlandırmaq üçün başladığımız yola davam edirik. Bu yolda bələdçimiz sizin bizə ünvanladığınız məktublar, üst tutduğumuz mənzil isə məktubda qeyd etdiyiniz problemlərin həllidir. Poçt ünvanımızı bir daha xatırladım. Bakı şəhəri Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 2/21. Beləliklə başladıq. Əvvəlcə bugün izləyəcəyiniz süjetlərlə qısaca tanış olaq. Xaçmazın Qaraqurtlu sakinlərinin müraciətini işıqlandırmışıq. Maştağa qəsəbəsi Mehdi Hüseynzadə küçəsinin problemləri. Yenilənən avtobuslarla bağlı müjdəmiz var. Xaçmaz rayonu Qaraqurtlu kəndinin bir qrup sakini bizə yaşadıqları əraziyə qaz çəkilməməsi ilə bağlı müraciət ünvanlayıblar. Bölgə müxbirimiz deyilən ərazidə olub və əslində vəziyyətin nə yerdə olduğunu müəyyənləşdirib. Sujeti izləyək. Əraziyə yeni qaz xətləri çəkilsə də sakinlər mavi yanacaqdan istifadə edə bilmirlər. Söhbət Xaçmaz rayonunun Qaraqurtlu kəndindən gedir. Kənd sakinləri bildirir ki, 15 il öncə salınan massivdə 50-yə yaxın ailə yaşayır. Çoxsaylı müraciətlərdən sonra ötən ilin sonlarında massivə qaz xətləri çəkilsə də, sakinlər deyir ki, mənzillərə mavi yanacağın verilməsi üçün onlardan 262 manat pul tələb olunur. Neçə illərdir bu evlər tikilib, qaz yox idi. Müraciətlərdən, yazmaqdan, hatta şikayətləyəndən sonra gəlib qaz çəkildi. Amma ki, bizdən sonra tikilən bu tərəfdə ətrafdakı evlər var. Şəhərin üzərində qurulan evlərdir. Biz Qaraqurtlu kəndin üzərində qurulan evlərik. Sonradan salınan paytaxt hökumətdə. Biz neçə bir müraciət edəndən sonra, amma bizdən sonra tikilən evlərin hamısına qazlaşdırıldı dövlət hesabına. Bir dənə biz 100 evə yaxın ev qalmışıq burada. Bizə deyirlər ki, siz planı düşməmişsiniz. Deməli, əgər biz planı düşməmişsiniz, nə olur? Bizdən sonra tikilən evlər plana düşdü, biz düşmədik. Amma sonradan bir gidib şikayət edəndən sonra gəlib turbaları çəkdilər. Qazları çəkiblər, indi deyirlər ki, pul verin, şok qoyaq. Qazı payız aylarını gəlib çəkiblər, sayğac qoymurlar. Deyirlər ki, 262 manat ödüyün, 15 ildir biz gözləyirik ki, biz üçün qaz çəkiləcək. Biz deməmişik ki, onlar üçün qaz çəkiləcək, bizə qaz satacaqlar. Yox, belə danışığımızda belə olmayıb, şikayətimiz belə olmayıb bizim. Şikayət əsnasında çəkilib bu qaz turbaları. İndi deyirlər ki, bu baş idarədən 262 manat pul ödəməlisən. Nəyə görə? Bütün əhali, bax, ətrafımız hamısı yandırır bu mavi qazı dövlətimizə məxsus olan pulunu ödəyir. Biz də bir vətəndaş kimi istəyir, o bizə də içində şok sayğac qoysunlar, biz də qazı yandıraq, pulumuzu bir vətəndaş kimi ödəyək. Şikayətçi sakinlərin sözlərinə görə odun əldə etmək çətin olduğu üçün hazırda mənzillərini bağ sahələrindəki ağacları kəsməklə qızdırırlar. Bax, inan, bağda ucu meyvə ağaclarının, bizim hansı çörək yerimiz olan meyvə ağaclarının ucu kəsib odun əvəzi yandırırıq. Meşəyə getmək olmur ki, ekoloji gedir, olmaz, təbii sərvətdir. Bax, ondakı ağacı da kəssən, uşaqların evdə ac qalır. Odun yandırırıq, odundakı filan qədər edir. Gedib belə-belə bu sexlərdən taxta-maxta yığışdırıb getiririk, yandırırıq onu. Onunla isinirik, bir balaca isinməkdir. Onun əndəki 5 dəqiqəlikdir. Əlbəttə ki, çətinlik və odun yoxdur, bağın ağaclarını kəsmişik, yandırmışıq. Bir uşaqdır evdə, bir yaşlı kişidir, o da əskərdir, heç cür mümkün deyil. Odun almağa pul yoxdur, nə ala bilmirik, soyuqda oturmuşuq. Qaraqurtlu sakinlərinin şikayəti ilə bağlı Xaçmaz Regional Qaz İstismar İdarəsindən bildirildi ki, vətəndaşların müraciəti nəzərə alınaraq massivə küçə xətləri Azərqaz İstehsalat Birliyi tərəfindən çəkilib. Mənzillərə fərdi şəkildə qaz çəkilişini isə sakinlər öz vəsaitləri hesabına həyata keçirilməlidir. Vətəndaşların istəyini nəzərə alaraq Azərqaz İstehsalat Birliyi o yaşayış məsivinə küçə xətləri çəkdi. 1920 pagon metr qaz xətti çəkildi ora. Vətəndaşlarla belə də razılaşdırıldı ki, küçə xətləri Azərqaz İstehsalat Birliyinin vəsaiti hesabında çəkilir. Ancaq fərdi qazlaşma kimi podras təşkilatlarla müqavilə bağlayıb, layihə çıxarılıb, sayğac pulu gətirib qoyulacaq sizə. Belə razılaşdırıldı və biz Azərqaz İstehsalat Birliyi olaraq o xətti çəkdik, vətəndaşların istifadəsinə verdik. Bu müddət şəkildə ödənməlidir. O da dövlət rüsumudur. Dövlət rüsumudur deyirik, bank şöbələrinə, asan xidmət şöbələrinə ödənməlidir ki, layihə çıxarılsın. Layihə əsasında sayğac pulsuz gətirib qoyulur. Pulsuz gətirib qoyulur və qazı təmin olunur. Güllər Hüseynov həmçinin qeyd etdi ki, Qaraqurtlu kəndi illər öncə təbii qazla təmin edilib. Bu massiv isə sonradan salındığı üçün qaydalara uyğun olaraq mənzillərə qaz çəkilişini hər bir vətəndaş özü icra etməlidir. 35 saylı marşrut avtobusundan istifadə edənlərə xoş xəbərimiz var. Artıq siz yeni, rahat avtobuslarla yol gedə biləcəksiniz. Növbəti sujetimiz elə bu barədədir.
Paytaxtın mərkəzi küçələrində hərəkət edən müntəzəm avtobus xətləri yenilənsə də, kənar qəsəbələrdə hələ də istismara yararsız avtobuslar var. Bu cür avtobuslar səyahət edən vətəndaşları yay-qış problemlərlə üz-üzə qoyur. Mövzu ilə bağlı verilişimizə də bir xeyli şikayətlər daxil olub. Belə avtobuslardan biri də 35 nömrəli müntəzəm xətt avtobusu idi. Bugündən etibarən isə 35 nömrəli avtobustan istifadə edənlər köhnə, narahat avtobusda deyil, daha komfortlu Baku bas avtobusunda səyahət edə biləcəklər. Əlbəttə bu yenilər laf yaxşıdır, kart sistemidir, çox gözəl. Kənd Əhmədlinin avtobusu var, narahat avtobusdur. Yaxşı olsaydı daha yaxşı olardı təzələrdən. Köhnə idi, indi yanı rahatdır, yaxşıdır. Qabaq dəmiş öz vaxtlarını keçirmiş avtobuslardı. İndi müasir avtobuslar gətirilibdi. Allah bu işləri görənlərinə can sağlığı versin. Son bir həftə ərzində Bakı Nəqliyyat Agentliyi tərəfindən ikinci marşrut xəttidir ki, əsaslı şəkildə yenilənir. Bundan əvvəl bilirsiniz ki, ötən həftə 32 nömrəli müntəzəm marşrut xətti üzrə avtobusların sərnişin daşımalar Bakubas MMC-yə həvalə edildi. Bugün isə 35 nömrəli müntəzəm marşrut xətti üzrə sərnişin daşımaları Bakubas MMC-yə məxsus avtobuslar vasitəsilə icra olunmasına başlanılmışdır. Qeyd etmək istəyirəm ki, 35 nömrəli müntəzəm marşrut xətti üzrə avtobuslar Bakıxanov qəsəbəsi və Əhmədli qəsəbəsini əlaqələndirən marşrut xəttidir və kifayət qədər sərnişin axını olan bir marşrut xəttidir. Gündəlik olaraq 17 mindən artıq sərnişin bu marşrut xəttinin xidmətlərindən istifadə edir və eyni zamanda qeyd etmək istəyirəm ki, Bakıxanov qəsəbəsi istiqamətində marşrut xəttinin başlanğıc nöqtəsi də dəyişdirilmişdir və bu da təbii ki, vətəndaşlarımızın Bakı Nəqliyyat Agentliyinə olan çox saylı müraciətləri nəzərə alınmaqla atılan bir addımdır. Qeyd edək ki, son 5 ildə həyata keçirilən tədbirlər nəticəsində Bakı şəhərində avtobus parkının 46% yenilənib. Bakı Nəqliyyat Agentliyindən reala bildirildi ki, bu il ərzində xüsusilə ətraf kənd və qəsəbələr üzrə avtobus parkı əhəmiyyətli dərəcədə yenilənəcək. Avtobuslar nə qədər yenilənir, amma yollar standartlara cavab vermirsə, həmin avtobuslar qısa zamanda xarab olacaq. Növbəti sujetimiz Maştağı qəsəbəsinin təmirsiz yolları haqqındadır. Maştağalıların yeganə problemi yol deyildi. Onlar zibil qutularının azlığı ucbatından yaranmış antisanitariyadan da şikayətçidirlər. Lakin sujetimiz efirə hazırlanan müddətdə artıq bu problem həllini tapdı. Sabunçu rayonu Maştağı qəsəbəsinin Mehdi Hüseynzadə küçəsi Dalan altının sakinləri bizə məktub yazıb, küçələrində yaşanan vəziyyəti gözümüzlə görmək üçün əraziyə dəvət etmişdilər. Biz də onların dediyi ünvana üst tutduq. Maştağanın digər küçələrindən fərqli olaraq adı çəkilən ünvanda həqiqətən də yollar bərbad vəziyyətdədir. Asfaltsız küçənin sakinləri xüsusilə də yağıntılı günlərdə yolun keçilməz olduğunu qeyd edirlər. Bu döngədə hardasa 20-30-a yaxın sakin yaşayır. Yol çox pis gündədir, nə gediş-gəliş bizə rahat olunur. Bu yol vəhşi lap pis gündədir. Keçən 2009-da deputat seçkiləndə bu ərazidən namizəd gəldi bura şeybə tökdü. Dedi ki, bəs buranı gəlib asfaltlayacam, seçilsəm, o da qismət olmadı, qaldı belənsin şeybə ümidinə. Kanalda səs sistemi də olmadığına görə vəhşi belə görməcələr olur, yaranır. Çox pis gündədir. Yəni, burada yaşayan sakinlər, yaşlısı, cavanı hamı əziyyət çəkir. Bizim üçün hamımız üçün gediş-gəliş pisdir. Küçənin zibil problemi də var. Böyük bir əraziyə cəmi bir zibil qutusu qoyulub ki, o da çox tezliklə dolub daşır və antisanitar vəziyyət yaradır. Zibilli ilə demək olar ki, həftədə, hər həftə müraciət edirik, kənd soveti edirlər də, qəsəbə kənd nümayəndə. Onlar gələr pul yığırlar adam başı 3 manatdan. Amma zibil yığılmır. Günlərlə bax orada belə yığılır, belə bir ifunət, bir vəziyyət yaranır. Pandemiya dövrüdür, amma infeksion xəstəliklər düz evimizin içində qədər gəlib çıxır. Yəni, zibillər də yığılıb qalır, həftədə bir dəfə gəlirlər, o da belə minnətlə təmizliklər çıxıb gedir, o da belə alababat. Məsələ ilə bağlı Sabunçu rayon icra hakimiyyəti başçısının Maştağı qəsəbəsi inzibati ərazi dairəsi üzrə nümayəndəliyi ilə əlaqə saxladıq. Nümayəndəlikdən çəkiliş apardığımız vaxt zibil qutuları ilə bağlı problem yaşandığını, lakin onun dərhal aradan qaldırıldığını bildirdilər. Hazırda sözü gedən küçənin zibillə bağlı heç bir problemi yoxdur. Yolla bağlı problemə gəlincə, onu studiyamızın qonağı ilə müzakirə edəcəyik. Studiyamızın qonağı Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Anar Nəcəflidir. Anar müəllim, ilk öncə başlayaq bu Maştağa qəsəbəsi Mehdi Hüseynzadə küçəsi döngə 6-dan. Təşəkkür edirəm. Ümumiyyətlə, qeyd edim ki,
Bakı şəhərinin sırf qəsəbə daxili yollarının təmirinə bağlı biz 2019-cu ildə ölkə başçısı tərəfindən agentliyimiz qarşısında belə bir tapşırıq qoyulub ki, qəsəbələr arası yollarla yanaşı, qəsəbə daxili yollar da küçə və yollar təmir edilsin. Və bilirsiniz, yəni bu küçə və yollar heç vaxt agentliyin balansında olmayıb. Hal-hazırda da agentliyin balansında deyil, yerli icra strukturlarının balansındadır. Məhz bu tapşırıq icrasına əlaqədar olaraq bizim agentliyin əməkdaşları Bakı şəhər üzrə qəsəbələrdə ezam olundular və araşdırma aparıldı, siyahıya götürüldü. Küçələr, yollar və məlum oldu ki, ümumilikdə Bakı şəhərinin 60 qəsəbəsi üzrə 2500 kilometrə yaxın küçə və yolun təmirə ehtiyacı var. Və 2019-cu ildən bu prosesə start verildi. Tədbirlər planı hazırlandı, həmin tədbirlər planına uyğun olaraq işlər görülməyə başladı. Təbii ki, illər üzrə bölgə aparıldı və bununla bağlı adiyyəti üzrə məlumat verildi. Maliyyə vəsaiti ayrılması ilə işlər görüldü. 2019-2020-ci illərdə 600 kilometrə yaxın bu cür küçə və yol təmir edildi qəsəbələr üzrə. O cümlədən də Sabunçu rayonu ərazisində. Qeyd edim ki, burada Sabunçu, Suraxanı və Xəzər rayonları qəsəbələr arasında ən çox təmirə ehtiyacı olan küçə və yolların siyasındadır. Üçlüyü tuturlar, belə demək olarsa. Və bu rayonlar üzrə, tək Sabunçu rayonunda 130 kilometrə yaxın 2 il ərzində küçə və yol təmir edildi. O cümlədən Maştağa qəsəbəsində də bir çox küçələrdə təmir işləri aparıldı. Təbii ki, bu birdən birə etmək mümkün deyil bu qədər küçənin təmirini və tədbirlər planı üzrə maliyyə vəsaiti ayrıldıqca bu işlər həyata keçirilir. Və vətəndaşlar, təbii ki, biz onları başa düşürük. Bu 1 ilin, 2 ilin problemi deyil. Bu illərin problemidir ki, o ərazilərdə küçələr, yollar təmirsizdir, təmir ehtiyacı var və gediş-gəlişdə problemlər var. Amma vətəndaşlar biz də başa düşsünlər ki, yəni bunu birdən-birə etmək həm fiziki, həm maddi cəhətdən qeyri-mümkündür. Ona görə də hissəli, növbəli şəkildə biz planlaşdırmışıq 2023-cü ildə daxil olmaqla, inşallah hər şey qaydasında getsə, bütün bu küçələr 2500 kilometrə yaxın küçə dedim ki, qeyd etdim, həmin küçələrin, o cümlədən Maştağ qəsəbəsi üzrə bütün yolların və küçələrin təmir işlərini aparıb yekunlaşdırılıq. Amma burada bir nüans da var ki, məqam da var, vətəndaşlar düzdür müraciət edirlər. Şikayət edirlər ki, gedib gələ bilmirik, palçıqdır filan. Orada infrastruktur baxımından da hər şey normal olmalıdır. Yəni, kommunikasiya xətləri tam yerində olmalıdır. Kommunikasiya xətlərinin çəkilişi, işləri yekunlaşmamış o ərazidə hər hansı bir təmir işinə aparılmasının da bir mənası olmur. Yəni, çünki biz təmir edəcəyik, bir müddətdən sonra orada hər hansı bir layihə icra olunacaq. Tutaq ki, suyun çəkilməsi, kanalizasiya, qaz xətlərinin çəkilməsi və başqa layihələr. Onda artıq həmin asfaltlanmış ərazi yenidən qazılacaq. Bu da yəni, təbii ki, maddi cəhətdən düzgün qərar olmazdı. Bu asfaltlanma hər hansı bir ardıcıllıqla aparılır, yəni sistem var burada. Yəni sakin nə vaxt bilə bilər ki, qonşu küçə asfaltlandı, amma mənimki qaldı, bu nə vaxta qaldı, onu hansısa bir ardıcıllıqla müəyyənləşdirmək olur? Bilirsiniz, yəni o yerli icra strukturlarının, yerli icra hakimiyyətinə müraciət etməklə, bələdiyyəyə müraciət etməklə vətəndaş bu ardıcıllığı tam olaraq aydınlaşdıra bilər. Dediyim ki, yəni bu bizim balansda olmadığına görə biz ərazilərdə yerli icra strukturlarının nümayəndələri ilə birgə bu iş aparırıq. Yəni onlara müraciət olunur və ilk növbədə hansı küçənin təmiri vacibdirsə, o küçələrin təmir işləri həyata keçirilir. Yəni orada sosial obyektlərin yerləşməsidir, uşaq bağçalarıdır, məktəbdir, xəstəxanadır, müntəzəm marşrut avtobusların hərəkət etdiyi yollardır. Bu kimi nüanslar nəzərə alınır. İlk növbədə bu yollar təmir olunur, sonra ona birləşən digər yollarda, küçələrdə təmir işləri aparılır və ardıcıllıqla bu proses həyata keçirilir. Bu ilin planları artıq məlumdur, bilinir. Bu ilin planları artıq bəzi məqamlar məlumdur, amma bəziləri yox. İndi tam dəqiqləşdirmə aparılır. Artıq ilkin olaraq işlərə də başlanılıb. Başqa bir sual. Adətən görürük ki, su çəkiləndə kanalizasiya və ya rabitə xətləri yolu dağıdırlar asfaltı, sonra isə çəkilməmiş vəziyyətdə qalır. Onu kim çəkməlidir? Həmin o dağıdan struktur, yoxsa yenidən sizin qurum? Təbii ki, qanunvericilə əsasən həmin işi aparan qurum, təşkilat məcburdur ki, yəni o cavabdehlik daşıyır ki, yol əvvəlki vəziyyətinə qaytarılsın. Əvvəl necə idisə, orada asfalt olubsa asfalt vurulsun, çınqıl olubsa çınqıl yenidən döşənsin ki, əvvəlki vəziyyətinə qaytarılsın. Bu mütləq şəkildə olmalıdır. Əgər qurumun, yəni bir çox hallarda qurumlar özləri bu işi həyata keçirmirlər. Məsəl üçün, bizim Azərsuaçı Səhəmdar Cəmiyyəti ilə müqaviləmiz var ki, onlar işlərini yekunlaşdırırlar, bizə müraciət edirlər və həmin müqavilə əsasında biz gəlib həmin ərazidə təmir işlərini həyata keçiririk. Amma xərclər onlara aid olur da? Təbii ki, təbii ki. Bu bütün o qazıntı işləri orada o layihənin icrasında bu xərclər
öz belə demək olarsa yerini tutur və onlar müqavilə əsasında həmin xərclərin bölgüsündən asfaltlanma işlərinə görə agentliyə vəsait ödəyirlər və agentlik tərəfindən də həmin işlər həyata keçirilir. Əgər özləri asfaltlasa, siz sonradan nəzarət etmək imkanınız olur sizin olaraq ki, bu yolu əvvəlki vəziyyətini qaytarıblar, yoxsa yox? Yox, özlərinin asfaltlanması kimi bir şey yoxdur, çünki onlarda elə bir təşkilat yoxdur ki, asfaltlanma işlərini həyata keçirilsin. Sırf müqavilə əsasında bizim tərəfindən o işlər aparılır. Rayonlara gələk. Hansı rayonlarda hal-hazırda asfaltlanma yol çəkilişi işləri gedir? Hal-hazırda Respublikanın bütün ərazilərində, Bakı şəhərdə daxil olmaqla işlərimiz aparılır və ilin əvvəli də artıq düzdür, müəyyən layihələr vardı ki, ötən ildən artıq bu ilə keçib, müəyyən Respublika əhəmiyyətli magistral yolların inşası. Əsas bizim bu il nəzərdə tutduğumuz layihə təbii ki, Şuşamıza aparan yolun, Zəfər yolunun inşasının yekunlaşdırılmasıdır. Bilirsiniz, bizim o deməli müzəffər ordumuz Şuşamızı işğaldan azad etmək üçün özü üçün keçdiyi bir yol var. Biz artıq o rəsmi olaraq Zəfər yolu adlanır həmin yol. 101 kilometr uzunluğa malik. Qısa müddət ərzində 2 ay ərzində biz o cığırı genişləndirdik. 2 hərəkət zolaqlı yol elədik. Torpaq yolu oldu ki, rahat gediş-gəliş olsun və artıq biz planlaşdırmışıq o sentyabr ayına qədər artıq asfaltlanma işlərinə hazırlıq görülür. Sentyabr ayına qədər tam olaraq o yolu 2-ci texniki dərəcə uyğunu 2 zolaqlı asfaltlayıb tikintisini yekunlaşdırıb istifadəyə verilsin. Buna paralel olaraq biz ölkə başçısının Füzuli rayonuna səfəri və Şuşa şəhərinə, Şuşa rayonuna səfəri zamanı Füzuli havalimanının yaxınlığında həm də Füzuli-Şuşa avtomobil yolunun da təməli qoyuldu. Bu geniş magistral bir yoldur. 6 zolaqla başlayır, 4 zolaqla davam edən bir yoldur. Tunel və körpülər vasitəsindən yolun uzunluğu qısaldılıb, 84,6 kilometrdir. 4 hissə üzrə hal-hazırda orada inşa işləri həyata keçirilir. İlk 2 hissədə bizim agentliyin tabeli təşkilatlardır. 1 hissədə Azvirt MMC tərəfindən özəl şirkət olan Azərbaycan şirkəti olaraq. 4-cü hissədə isə Türkiyənin Kolin şirkəti ərazidə çalışır. Artıq 8 kilometrlik bir ərazidə torpaq işlərinin inşası işləri yekunlaşdırılıb. Torpaq yatağının və digər ərazilərdə bu işlər davam etdirilir. Bu yolun isə magistral yolun 2022-ci il ərzində yekunlaşdırılması planlaşdırılır. Bu yolda daha bir bu layihəyə biz bir yolu daxil elədik. Şuşanın məşhur İsa bulağına qədər 2 kilometrlik yol. Bu magistral yolumuzun 82-ci kilometrinə təqribən başlanğıcını götürəcək və bizim Laçın-Xankəndi, Şuşal-Xankəndi yolumuz var ki, o yolu keçməklə İsa bulağına qədər uzanacaq inşallah. O da 2-ci texniki dərəcəli 2 hərəkət zolaqlı olacaq. Həmin yolunda təbii ki, bu layihənin yekunlaşmasına uyğun olaraq 2022-ci il ərzində yekunlaşdırılması planlaşdırılır. Növbəti bizim Qarabağımızın o belə demək olarsa, həmin region Qarabağımız bizim həm də bir orada nəqliyyat dəhlizi yaradılır. Çünki şimal istiqamətdən Gəncə, Göygöl, Murovda silsiləsini keçməklə Kəlbəcər, İstisu, Kəlbəcər, Laçın istiqamətində və cənub tərəfdən Füzuli-Şuşa yolunu çıxmaq şərtində daha bir yol Qubadlı-Laçın yolunun da inşası nəzərdə tutulur. Hal-hazırda layihələndirmə mərhələsindədir. Amma hər iki yolda həm Kəlbəcər, Toğanalı Kəlbəcər, Kəlbəcər Laçın və Qubadlı Laçın istiqamətində artıq ilkin işlərə başlanılıb, ilkin hazırlıq işləri görülür həmin yollarda. Artıq Murovdağ silsiləsinə doğru şimaldan yolun torpaq yatağı hazırdır, torpaq işləri yekunlaşdırılıb. Orada layihələndirmə mərhələsində Murovdağ silsilə çox hündürdür, 3500 metrə qədər hündürlüyü var. Orada da hərəkət payız qış mövsümündə çətinləşir. Ona görə də bu nəzərə alınaraq dağ silsiləsini tunel vasitəsində, artıca 10-12 kilometr uzunluğunda bir tunellər olacaq orada, onu keçməklə yolun inşası nəzərdə tutulur. Təbii ki, bu yollara da Türkiyə şirkətlərinin cəlb edilməsi hal-hazırda danışıqlar prosesindədir və yaxın müddət ərzində onlar da açıqlanacaq, hansı şirkətlər cəlb olunacaq yolun tikintisinə. Bundan başqa bizim şimal, cənub istiqamətində bir magistral yolumuz vardı ki, o da işğal altında idi. Deməli, Hacqabul, Bəhrəmtəpə, Mincivan magistral yolumuzun bir hissəsi Horadizdən Mincivan Ermənistan sərhədinə qədər. Orada da yeni yolun inşası nəzərdə tutulur, layihələndirmə mərhələsindədir. Yaxın müddət ərzində həmin yolların inşasına bağlı inşallah şat bir xəbər veriləcək və bununla da gördüyünüz kimi həm şimaldan, həm cənubdan Laçın, Şuşamız istiqamətində, Xankəndi istiqamətində yollarımız olacaq ki, bu
Gürcistan istiqamətindən gələn nəqliyyat vasitələri, İran, Naxçıvan Türk istiqamətindən gələn nəqliyyat vasitələri bu dəhlizdən rahat şəkildə istifadə edə biləcəklər və gələcəkdə bu da həmin regionun daha da inkişaf etməsi, turizm cəhətdən iqtisadi və sənaye potensialının daha da güclənməsinə gətirib çıxaracaq. Təşəkkür edirəm bu cür xoş xəbərlərlə sağollaşaq. Bizdən bu qədər. Siz isə işıqlandırılmasını istədiyiniz problemləri poçt ünvanımıza göndərə bilərsiniz. Hələlik.